Adım İshaqdır, familiyam Quliyevdir. Quliyev İshaq, Qulu oğlu. Laçın rayonunun Tığı kəndinə, Laçındanam. Vaqonda olam, 1992-ci ildən Suraxanaya qaçqı düşmüşəm. Deməli, evim remont olmalıdır, yağan yağış. Üstümə yağır, xahiş edirəm, mənə köməkdarlıq edəsiniz. Allah sizə, göydə, Allah yerdə sizə ümidim var. Oğlum, bax, belə vaqonda yaşayıram. Belə gündə yaşayıram, dərdimi sən bil. Umudum, pənahım sənə gəlib. Allah səni madə oyunca versin. Allah səni bizə çox görməsin, oğlum. Bax, bu vəziyyətdəyim. Belə bir gündə yaşayıram, oğlum. Belə bir vəziyyətdəyim. Bax, bu vaqondayım. Burada özümüzə yemək pişiririk, çay pişiririk, olur. Qonaq gələndə gəlirik belə. Belə utana. Bunun ölümü kimi deyirəm, Allah, sən mənə bir ölüm vermə. Bir yerə çıxım onda, bu vəziyyətdəyim oğlum. Belə vəziyyətdə yaşayıram. Bax, bu vəziyyətdə yaşayıram. Bu vəziyyətdə yaşayıram oğlum. Belə vəziyyətdəyim, bax, bu vəziyyətdəyim. Belə vəziyyətdə yaşayıram oğlum. Belə gündə yaşayırıq. Görürsünüz, patologdan su dökülür nədər. O təmiz yırtılır. Bax, bu şəraitdə adam yaşayır. Elə pis vəziyyətdə yaşayırıq. Aidiyyəti qurumların hamısına məlumat vermişəm. Hələlik, təəssüflər olsun ki, kağız üzərində qalıb. Belə gündə, hansı devirdə, gör hansı devirdə, müasir devirdə nə vəziyyətdə yaşayırıq. Belə şey olmaz. Ömrümü, günümü Sovet hökumətinin vaxtından tadım dövrətçiliyə keçmişəm. Özüm yapın üzvüyəm, məclis üzvüyəm. Hər bir hökumət yolunda mən yenə deyirəm, şükür buna da şükür ki, əmrəmanlıqdır, sülhdür. Ancaq biz də yaşamalıyıq da, belə vəziyyətdə yox. Mən belə vəziyyətdə, belə gündə, belə saatda yaşayıram, ay qardaş. Bax, belə vaqonda yaşayıram, belə vəziyyətdə yaşayıram, evim, eşiyim, nə gündə. Yayda istidən, yağan yağış yağır, gözləyirik, yağış gəlir, 10-15 vannanı düzürük ortaya. Bu vəziyyətdə yaşayıram, 1992-ci ildən bu vaqondayım, belə bir vaqonda yaşayıram. Hər yerə müraciət eləmişəm, maaş bir gətirin, bu bəladan məni qutarın. Belə vəziyyətdə yaşayıram, bax, bu vaqonda yaşayıram. Görün, nə gündə, nə saatda yaşayıram. Mənim vəziyyətim deyiləsi dərdlər deyil. Bax, burdan deşilib həmən bu yerdən. Tökülür, hər yerə yayırmış, hər yerə demişəm. Belə vəziyyətdə yaşayıram, bax, bu vaqondayım, bu vəziyyətdə yaşayıram. Uşaqlarım, hamısı maleriyadan malicə alır. Maleriya çıxıb, qaraciyər istifadəsindən itirib, vəziyyətim yaxşı deyil. Bütün yerə, bax, bu ventilyatorla hərəkət eləyirik. Bu olmasa da, yenə də, bunu da yenə zad eləmir. Vaqon qızır, nə boyda. Vəziyyətim çox ağırdır, çox pis vəziyyətdə, acınacaqlı vəziyyətdə yaşayıram. Neyiniyim, Allah təala kəş vətənim dönüb qalaydım. Vətən döləydim, gəlib bura çıxmaydım. Vətənim döləydim, gəlməyirdim buralara. Elimim ovamın içində olaydım. Allah heç kəsi qaşqın salmasın. Ay oğul, bax, belə gündə yaşayıram, belə saatda yaşayıram. Çox acınacaqlı vəziyyətdəyim, çox. Çox pis vəziyyətdə yaşayıram, oğlum. Çox acınacaqlı vəziyyətdəyim, çox pis vəziyyətdəyim. Bax, belə bu dəmir vaqonda yaşayıram. Belə bu dəmir vaqonda yaşayıram, oğul. Belə bir vəziyyətdəyəm mən.
O yer qalmayıb yatmayan, bir imkanlı şəxs də yoxdur. Bir dənə qadın gətirib, bax, bu qıbıqı çəkib, bunun qabağını hördürüb. İndi onu remont eləyə bilmirəm, pis vəziyyətdəyim, yağan, nəmişdi, ağca qanat dolu olur. Hər yerə xəbər vermişəm, hər yerə. 92-dən bu əzirləri çəkirəm, bu vəziyyətdə qalıram. Çox acınacaqlı vəziyyətdəyim. Alınmışlar, nə bilim, hamıça altı dolu çıçanmış, müşovul. Ham altdan çıxır pis vəziyyətdə. Belə bir gündə yaşayıram. Allah bunu götürməz. Allah sağ qurban olmayı. Göydə Allah, yerdə sizi deyirəm. Belə vəziyyətdə yaşayıram, oğlum. Belə gündə yaşayıram. Bax, bu dəmir vaqonda çıxmışam. Hər il belə deyirəm, Allah, sən salamat çıxın. Sən sağ salamat bu vaqondan çıxın. Belə bu acınacaqlı vəziyyətdən çıxın. Çox pis acınacaqlı vəziyyətdə yaşayıram, çox. Çox acınacaqlı vəziyyətdəyəm, çox. Çox pis vəziyyətdə yaşayıram, oğlum, çox. Çox acınacaqlı vəziyyətdəyəm mən. Belə gündə, belə saatda yaşayıram, oğlum, belə gündə. Bax, belə gündə.